Təzə qızışmışdım, bax saxladı. Bax, yaxşı gəl. Hər vaxtınız xeyir olsun, xanımlar və cənablar, Xəzər axşamına baxanlar. Mətiş, maşallah, çox gözəlsən. Geyimə bax, keçimə bax. Bəh. Elə bir ki, sirkdəyəm, nəsə bir trük edəcəm. Ay, son, mən də bu fələ kimi istəyirdim. Sən belə gəldin. Şallağı vır, gəlin belə. Necə sabahı mətişdə var? Mən yaxşıyam, axşamınız xeyir. Burada necə olmaq olar? Xəzər axşamındayıq, pozitiv iki insan. Və bura, bilirsiniz, əhvalı olmayan bir qonaq da gələndə bizi görür, deyir, nə yaxşı. Elə bil ki, dərmansız, həbsiz. Bəli. Pentalginim, analginim, nə bilim, hər şeyim. Heyif ki, gündə bir dəfə də axşam. Ay, bəli. Ay, Mətiş. Can Mətiş. Ansambl, uğur ansamblı yerində, maşallah. Əla. Ədaləti gördüm, nə burada? Züleyfa da burada. Ədaləti gördüm, o neydi, o neyfaydı? Ədalət. Ədalət, xoş gəlmişsən, Can. Salamlayıram hamını. Can. Harada Mətanat İslam varsa, orada planet var, hər şey var. Hansı Jupiter deyilət, Venera? Planet, Sputnik, hər şey. Hər şey. Bir anda keçin, dizəyədə Kross Nantena. Kross Nantena. Bir dənə qəşən, bir dənə canlı, bir dənə cüddüldə. Ədalət. Bax, şair burada yaxşı deyib. Nə deyib? Ədalətin bu mu dünya? Nələr və... Əla, sağ ol, Ədalət. Əcdasan. Hə, ay Mətiş, bugün qonaqlarımız əladır. Özü sənə deyib ki, qonağımızın biri, adını çəkməyəcəm. İzləyiciləri İnstagram səhifəmi dağıdırlar. Mən də elə. Onu çağırmışsınız, sağ olun. Bayağı yazırlar səhərdən axşama kimi ki, ay da nə yaxşı onu çağırmışsınız. Maşallah, maşallah olsun. Çoxdur izləyiciləri, sevənləri çoxdur. Əslində, dünən Fəqan burada qonağımız olanda öz dostları haqda danışdı. 2-3 nəfərin adını çəkdi. Mən dedim ki, o adları çəkdiyin, məsəl üçün, orada var idi, Talib idi, Şöhrət idi. Az ki, biz də çox sevirik. Və nöqtəni dayandı Üzeyirdə, dedik ki, buyur, Üzeyir bizim canımızdır, ciyərimizdir. Həqiqətən, elə insanlar var ki, biz onları sid görəkdən çox sevirik. Biz də o yalandan yoxdur. Səni çox sevirəm, üzün çöndərsin, həqiqətən belədir. Biz gələndə özünə deyirik. Bak, gəlsin. O gəlsin. O qədər deyiləsi sözümüz var ki, Üzeyir Mehtizadə gəlir. Üzeyir gəlir! Gəlmişsən, əzizim. Aleyküm, xoş gör. Sən bilirsən də, biz səni necə sevirik, həqiqətən. Həqiqətən eyni qarşılıqlıdır. Məndə də sizə qarşı o sevgi var. Mənə qarşı? Səli. Mən o çəkdəm gələm. Sizə də inşallah, həqiqətən. Var ol. O isti münasibəti görürəm. Xoşdur bizə. Həqiqətən, bugün bildik ki, Üzeyir gəlir bura və yeni bir, belə deyək də, layihədir, yeni bir duet ortağıdır. Bizə də çox xoş oldu və səni burada görmək və səni sevənlər də həqiqətən də çoxdur. Çox, sən bəlkə bir ildə efirə çıxmasan, bir ildə yeni mahnı yazmasan, o dəqiqə Üzeyir deyəndə deyilər ki, hə, Üzeyir, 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 bütün doğrudan Instagram səhifəmi, səndən mənə, məndən sənə o qədər şeylər atıblar ki. Bəli. Ay, Üzeyir, deyirəm ki, Allah bu sevənləri səni onlara çox görməsin. Amin, inşallah. Səhər tezdənlər, yazırlar mənə ki, sağ ol, Üzeyir gəldi efirə, çox sağ olun. Üzeyir, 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 Üzeyir. İnstagram ancaq Üzeyir yazılır da, Üzeyirlə doludur. Nə bir şey demək istəyirəm. Sən bu gecə yuxuvu qarışdırmamısan, bala? Yaxşı, yaxşı de. Danışmışsınız nəsə? Yox, səni bugün elə sürprizlər gözləyir ki. Nələr gözləyir? Yəni, şoya hazır ol. Aha, yaxşı. Yaxşı mənada, şoya hazır ol. Maraqlı olacaqsa, mənim üçün də maraqlısa. Maraqlı olacaq, əlbəttə ki. Bəlkə də... Ola bilər, tamaşaçı üçün maraqlı ola, mənim üçün çətin olduğu üçün biraz maraqlı. Narahat ol. Gördün, xoşuma gəlməyin. Saxla, dinə mən getdim. Ürəyini döyüntüsünə bax. Var ki, ürəyi var ki, döyünə. Sən ürəyin olmasa elə oxuya bilməz. Sağ ol, çox sağ ol. Ay, bəla, ürək burada olur, sən hara baxsan. Yox, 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 döyüncüsü buradan gəlir. Səsi oradan gəlir. Bu qapının səsidir. Üzeyir, oxu. Sonra gələcək. Bu yoxsun. Həqiqətən döyünə, həyəcanlandı, həyəcanlandı. Buyur, Ayci. Oxu. Müzik
getdi məni qoydu yavara Onu məndən ayranlar alənət Ömürlü görəymə vurdular yara Onu məndən ayranlar alənət Teşekkür ederiz. Çok sağ olun. Ben de sizden. Hayır, şey, taze zamandı diye sen. Ha, tazedir. Hiss olun mu? Onu benden diri ayranlar al yani. Seher ki hiss olun mu? Hiss olun mu? Hiss olun mu? Bir şey neden? Sözlerini ezber bilmirik. Diğer mahlanın sözlerini axı. Seninle beraber okuyorum. Sen deyip ki necə okuyursa yadda kalır sözler. Ha, dilime düştü. Tekrarlıyorum. İkinci dəfədə köhnə aldım. Benden diri ayranlar al yani. Belirlikle, belirlikle bugün maraqlı, ümumiyyətlə, sujetler, maraqlı təqdimatlar, maraqlı yanaşmalar olacaq. Çünki mənə maraqlıdır ümumiyyətlə Üzeyir'in bura gələcək qonağı haqda istəyərdim elə özüm məlumat verəsən. Bu xanım hardan gəlib, necə olub ki, tanışlıq, başıva dönüm, burada Ay, duet otağını ortağı hər sağ ol. Duet ortağı yox idi burada, getdi çıxıb Türkiyəyə. Aha. Hə. Hə. Hə, qıskancılıq zəminində daha. Bəli, bəli, qıskancılıq zəminində, bəli. Aha. Bu təsadüfən olan bir haldı. Yəni duetimiz təsadüfən alınıb, amma maşallah çox uğurlu alındı. Xanımı çoxdan tanıyırdım o Xeyr. Yoxsa yəni bir var öncədən planlaşdırılmış bir şey ola yox. Təsadüfən olmuşdu, oldu amma gözəl nəticə verdiyi üçün ikinci dueti də etdik o xanımla. Türkiyədə yaşayır xanım. Əlbəttə ki, Türkiyədə yaşayır. Həvəskar sənətçi də deyil. Sizə maşallah sənəti bilən adamlardan biri. Sosial şəbəkədən yəqin ki, bir-birinizi tanımışsınız. Yox, əslində birinci xanım mahnını tək özü oxumuşdu. Almışlar. Müraciət edib həmin mahnını. İcazə almışlar nə, yoxsa yox? İcazə almışdı. Sənətli, sübutlu icazə almışlar, maşallah. Sonra elə oldu ki, təklif elədilər ki, onu bəlkə duet eləyək. Dedim, olar. Duet etdik, gözəl nəticə verdi. Sonra Sevcan xanım söylədi ki, ikinci dueti nədən yapmıyoruz, nə bəkliyoruz? Dedim, yapaq. Sən də dedin, yaparıq, əlimizdə deyilmi? Bələ gəli, oxuduq. Sevcandır, Sevcan. Evet, Sevcan. Gülüm, Sevcan haradadır? Sevcan haradadır? Bəli. Sevcan Dalkıran, hoş gelmişsiniz. Ne güzel hanımdı Merhabalar. Bu. Ay Metiş, çok gel. Ben... o kadar güzel bir enerji var ki ben teşekkür ediyorum size. Bəli, bəli, biz beləyik. İslam və mən enerji dolu aparıcılarıq. Xoş gəlin, Sevcan xanım. Çox memnun oldum bu arada. Sağ olun, Sevcan xanım. Şad olduq. Çox sağ olun, xoş gəlmişsiniz. Əleykəsəlam. Sevcan xanım Türkiyədən, hardan, İstanbul'dan, Ankara'dan, hardan gəlmişsiniz? Sevcan xanım, bizdə sizin adlı bir şehir də var. Doğdu Güneş Qırmızı. Can gülüm, can, can. Onu bilmiyordum gerçekten. Ay, sağ ol. Bəli. Burada çok güzel bir enerji var öncelikle. Acayip. Bəli, telefonunuzu ayatkaya da koyabilirsin. Sayatka. Sevcan, İstanbul'dan mı geldin, Ankara'dan? Ben İstanbul'da yaşıyorum 16 senedir. Ama doğum yeri hara? Doğum Manisa. Ege Manisa'dan. Evet, evet. Ne güzel, Ege'liyim. Ne güzel. Sevcan, şu an çok heyecanlıyım bu arada. İlk defa Azerbaycan'a geldim. Aa, ilk defa. Evet, ilk defa. Neçe çok teşekkür burada? Ediyorum Üzeyir Mehtizade'ye. Hoş geldiniz. Çok sağ olun. Sevcan, neçe gündü buradasın? Bugün ikinci gün. Kaç kilo aldın? Vallahi bir buçuk kilo almış olabilirim He, çünkü anca, bile. Acayip güzel yemekleriniz var bu arada. Ben de homidi gırtlak olduğum için bayağı Aha, yiyorum. Ne sağlam. Bak ifa ile mahnı gelsin. Evet. İfa ile sonra danışak göre ne yedin? Azerbaycan'da ne yedin? Bu arada ilk şarkımız Bir Zahmet olacaktı. Aha. Bu şarkıyı biz yaklaşık 3 yıl önce yapmıştık. Sözlerini ben yazdım. Bestesini arkadaşım Seher Çelik yaptı. Buradan çok selamlar kendisine. Seher Çelik? Evet evet. Gelsin mahnı işte. Buyursunlar. Buyur. Zordu ama bu kolay oldu Sadece biraz gözlerim doldu, doldu Zaten uzatmanın da manası yoktu, yoktu Bana
bilmene gerek yok, gerek yok. Yeter haddini. Sağ ol Sevcan. Necə oynadınızsa başın güzelləndi. Diana bilmirsən. Valla böyle sizin enerjiniz o kadar iyi ki böyle şu an. Hatta ben de çok mutlu oldum. Ve böyle bir anda şey oldum. Keç otur, indi mutlu olacaq hamımız. Hepimiz birgə mutlu olacaq. Hatta Sevcan oxuyanda orada deyir, nəsə sözler deyir, net net gəlir. Elə bildim axırda deyir mətanət. Mətanət. Demək olar, mətanət deyilmək. Mətanət, elə bil, nəsə bilir, bir söz. Yox, bir mahnı, iki dəfədir, elə bildim, internet, o gedib gəlir, onu deyilmək. Sevcan, xoş gəlmişsən. Xoş bulduq, çox təşəkkür ediyorum. Çox xoş oldu. Ay Sevcan, iki gündür Bakıdasan. İki gün. Hara getdin, haranı gəldin, haranı gördün? Valla bugün, iki gündür aslında, dün biraz gezme fırsatı bulduk ama bugün sanırım gideceğiz. Üzeri Beyler, Bakü'ye gideceğiz. Hara geyeceksin? Bakü geyeceksin. Evet, evet. Bakü değil miydi? Sana kurban. Burada Bakü'dü da. Ya şöyle, merkeze gideceğiz. Merkeze değil yani. Merkeze gideceksin. Evet, evet. Alışveriş edeceksin yoksa sadece gezeceksin? Gezmek için ama belki bir şeyler alabilirim. Bir şey, ne almak istiyorsan? Aa, güzel soru. Yani, vallahi bir parfüm falan alacağım işte, birkaç bir şeyler. Yaxşı eləyəcəksən. Bax, iki gündür burada deyirsən ki, biraz kilo aldım. Maşallah, bizim yeməklərimiz çox dadlıdır. Nə yedin, daha çox nəyi bəyəndin? Bəzən, ümumiyyətlə, mətbəxlərimiz eynidir, ama biraz fərqli var dadında. Bir içecek bir şey vardı ama şu an şey, ne kompotası bir şeydi, neydi? Ne kompotu? Reyhan kompotu. Reyhan kompotası. Acayip güzel, çok sevdim onu. Bəs yemeğe ne yedin? Yemek, bir Özbek pilavı vardı. Niye Azerbaycan'dan durup geldin Özbek pilavı yemeğe? Ya şu an ismini bilmiyorum, çok özür dilerim ya gerçekten. Bak şah pilavımız var, cüce pilavımız var. Hele çığırtmasını, hele sevdisini demir. Bugün, hepsini bugün yiyeceğim. Çünkü dünen gelmişsiniz diye sana. Evet, dün geldiler evet. Dünen geldiler. Gelen kimi yerleşipler. Otelde yerleşipler. Ondan sonra bəli, otelde yerleşipler. Ondan sonra mənim öz karakterime yakın biraz davranmışam. Həm oradan biraz istirahat edən kimi hemen işe. Studiyaya getmişik. Yamansan kız bir nəfəsini alsın. Orada biraz da zamanımız getdi. Sonra getdilər, istirahat elədilər. O hansı ki istirahat eləməyə gedəndə o da yol üstü çörək yeyiblər. Əslində hələ gəzməyə çıxmayıbdı. Çox tamam. Tanış olmayıbdı bir çox. Neçə gün burada qalacaq? Pazar günü döneceğim. İnşallah. Yani bir 3-4 gün hərəkət burada. İstirahat edir, reklamların vaxtıdır. Reklama baxaq bizdən sözü. Rahat danışırıq. La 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 la
Ki biz birazdan Üzeyirlə və Sevcanla söhbətimizi davam etdirəcəyik. Amma bilirsiniz ki, Azərbaycan elə bir ölkədir, elə bir məmləkətdir ki, burada müxtəlif beynəlxalq festivallar, müxtəlif tədbirlər keçirilir və onlardan biri artıq bir neçə gündür ki, start götürüb, diqqət, diqqət. 18-25 iyun tarixlərində ölkəmizdə elə kadrlarda gedir. 6-cı Beynəlxalq Muğam Festivalı keçirilir və artıq 18 iyun tarixində açılış olub. Münsiflər heyətinin üzvləri arasında Türkiyədən, İraqdan, Özbəkistan, hətta Böyük Britaniyadan qonaqlarımız var. Azərbaycandan isə Münsiflər heyətinin sədri, Azərbaycanın xalq artisti Siyavuş Kərimovdur və bugün saat 8-də, yəni axşam saat 20-də Özbəkistandan İlyos Arabov və Tacikistandan Sardor Suliyev və Daş Salnaməsi Muzeyi Bax, bu insanların çıxışı olacaq. Axşam saat 10-da isə Azərbaycan Milli Konservatoriyasında yerli və xarici musiqiçilərimizin, əlbəttə muğam ifaçılarımızın çıxışları olacaq. Siz ekranda görürsünüz və sabahki proqramda, bu sabahın artıq proqramıdır 22 iyun tarixdə. Biletləri isə Ticket.az saytından ala bilərsiniz. Bir möhtəşəm bir şeydir, həqiqətən də. Gülyaz xanım da o gün qonaq olanda bu barədə danışdı. Mən sevinirəm ki, ölkəmizdə, paytaxt Bakıda, bax, bu cür tədbirlər keçirilir. Və qonaqlarımız sırasında hamısı xoş gəlib, fərq etməz bizim üçün haradan gəliblər və Türkiyədən gələn Sevcan qızımız da xoş gəlib. Biraz duet barədə danışaq və o oxuduğunuz mahnı haqda biraz da bir məlumat alaq, tamaşaçılarımıza da məlumat verək. Mən bir alaca danışdım, istəyərim Sevcan xanım da özü də bir. Ben yaklaşık 7 sene boyunca Seda Sayan'la vokal olarak çalışıyordum. Ben deyirəm bu hanımı harada görmüşəm. Anladım. Bu program çok izlenen bir programda. Çok güzel programıydı o. Orkestra solisti yaptım. Yaklaşık 7 sene çalıştık. Yani buradaki arkadaşlarla aslında çok tanıdığım. Çünkü ben de yıllarca sizler gibi böyle orada vokalistlik yapmıştım. Ay maşallah. İyi ki varsınız bu arada. Hepinizi kutluyorum buradan. Söyleyene değil, bazen söyletene bakmak lazım. Belli. Sonrasında sevgili Seda Sayan bir tane şarkı var dedi. Aha, hansı? Ay Balam. Yaxşı olar yani. Yaxşı olar. Sonrasında biz feat, yani düet yapmıştık. Aha. Bunu sen söyle istiyorum dedi. Ve ben de şarkıyı söyledim. Yani o kadar hızlı gelişti ki aslında. Yani hiç böyle bir plan yok. Tamamen aha, spontane. Aha. Aha. Sonrasında şarkıyı söyledik. Şarkıyı paylaştık. Bu arada klip çekilmedi şarkıya. Ya sadece bizim fotoğrafımızı koymuşlar YouTube'a. O dönemde böyle bir baktım. YouTube'da herkes izliyor. Sürekli Üzeyir Mehtizade fanları beni etiketliyor. Ben Türkiye'de nereye gitsem tatile, bütün beachlerde, Aybalam, Gülbalam, gecelerim keder falan. Yani acayip bir şekilde Türkiye'de ivme kazandı. Zaten gelin de bir şey de diyeyim. Çok özür istirem. Seda Sayan'la 7 sene çıxış ettin, hiç böyle partlatmamıştın. Ne enki bir Üzeyir'in manası. Gerçekten ama Seda ablaya da çok teşekkür ediyorum. Sevgili Seda Sayan'a vesile oldular. Ne güzel. Ya gerçekten çok teşekkürler. Buradan çok selamlar olsun inşallah. Sonrasında şarkı hiç reklamsız. Aha. Zaten bu arada sevgili Üzeyir Mehtizade şarkıyı patlatmış. Ne kadar izlenmişti Yaşı Olar? Ona kadar 100 milyon. Mikrofon var Üzeyir'de. 100 milyon. Mikrofonla danış. Verebildim evdeyim. Mikrofonsuz. Verebildim evdeki. Ha, çok rahatım da ona göre. Rahat olasın. Ha. Haradasa 100 milyona yaxın izlənmişdi o ərəfədə. Sonra duet oxuduq. Sonra deyəsən klipi çıxdı. Klipi çıxandan sonra da bir 400 milyona yaxın deyəsən o izlənmişdi. Haradasa demək olar ki, tək yaxşı olar versiyası bir yarım milyardı keçib. Maşallah. Duet versiyası da ki, haradasa bir 200 milyona yaxın olar. İndi birazdan oxuyacaqsınız. Hələlik isə biz oxuyuruq. Sən bizim duetləri işləsən, Sevcan. Sponsor dueti. Baxın, Sevcan, üzərlə oxuyursan, üzərlə işləyirsən. Yenidən Seda Sayan'dan çalışacaqsan yoxsa yox? Yoxsa üzərlə? Yox, şöyle, ben vokalistlik yaptığım dönem yaklaşık 4 yıldır artık vokalistlik yapmıyorum. Yani kendi yoluma kendim devam ediyorum. Bak, gelip Seda Sayan'dan oxusun. Üzərlə deyəcək ki, Seda Sayan'ın qulluyam saymayanın ağası. Ona görə onu... Bəli. Ada nə oldu? Nə olub, qardaş? Duet gəlsin, duet. Aycan. Biz də sizin yolunuzu gözləyirik. Gəldik, gəldik. Biz də dueti gözləyirik, belə səbirsizliyəm. İstəyirik o dueti canlı-canlı eşidəyik. Qəşəng bir dənə. Hangisi? Ay Balam da. Ay Balam.
Ay balam. Ay balam, sizi buraya çağırmış o. Ay balam, sizi hani buraya niye çağırmış? Türkiye'de durup gelmişsin buraya. O zaman buyursunlar. Hiçbir haber, kısmetimiz bağlanmış. Karşımızda hep duvar. Yar sana neler oldu? Bak bize. Çok kaşeng alını bana yetiniz. Maşallah. Maşallah. Ya ben Üzeyir Bey'e teşekkür ediyorum. Sağ olun, ben de size teşekkür ederim. Bu kadar büyük bir şarkı bana emanet ettiği için. Sağ olun, siz de güzel ifade ettiniz. Yo, Sevcan güzel okuyor. Zaten ben Seda Sayan'dan bilirdim. Hem şey çok kaşeng yok. Programda görmüşsün de. Görmüşüm çünkü ben o programı izleyirdim. Mətanət mənə deyir ki, mən bu xanımı hardansa, nərdənsə tanıyıram, ki, hardansa deyə bilirəm. Çünki Seda Sayanın o verilişini çox sevirdim. Həqiqətən oturub baxırdım, sırf xanımlar üçün idi. Bəli. Çox belə əyləncəli bir şey. Və bu xanım orada həmişə, özdə saç düzümü də belə idi. Haftanın 5 günü biz də canlı yayın yapıyorduk. Bəli, bəli. Sürekli şarkı söylüyordum orada. Tabii oradan
Hatırlıyorlar. Hatırladık. Hakikaten Sevcan. Çok hoş oldu. Eğlenceli. Sağ olun. Kadar oynadım atma. Deyirəm ay Sevcan. Deyirəm bizdə ifa eləyirlər. Mahnılar ki tutmur, partlatmır. Gedirlər düğünlərə, toylara. Deyirəm indi səni bura toylara çağırsalar nə edəcəksən? İnşallah. Daha yaxşısı oldu. Düğünə düşəcək. Düğünə düşəcək. Düğünə düşəcək. Düğünə düşəcək. Doğrudan da ola bilər, necə gözəldir. Bir də gördünüz ki, qızımız qaldı burada. Ailəlisizmi, evlisizmi? Yo, ben bekarım. Ay, elə düz elirsən, nə var bekarlıqda var? Belə sən gəlir, işlə məşğul olar. Sevgili menajerimlə birlikdə geliriz. Üzeyir Bey de sağ olsun. İlgar Bey de çok teşekkür ediyorum. Nezaketinden dolayı çok sevdim. Mənim menecerimden teşekkür edir. Hüseyin Özdemir. Hüseyin Özdemir. Mən də Hüseyin Bey'e teşekkür ederim. Sizden bir yerde gelip teş koymayayım sizi. Hoş geldiniz. Hoş gelmişsiniz Hüseyin, hoş gelmişsiniz. Hakikaten benim maraqlı oldu ya ki bu duet o kadar gözeldi ki. Bu duetiniz hakikaten de o belədən o musiqi dilinde partlatacak hakikaten de. Bir de gördünüz ki toylar başladı. Bu duet... O dərəcədə yüksək nəticə verib ki, mən heç özüm də bilmirdim, mənə bu yaxınlarda dedilər, sonra fərqinə vardı, mən heç o qədər dərininə getmirdim. Misal üçün, TikTok platforması daha çox istifadə olunan sosial şəbəkələrdən biridir bu günlərim. Orada statistikanı götürsək, misal üçün, Azərbaycanda bir mahniyə ən çox, Nə qədər video çəkilər? Siz ən çox video çəkilər. Ən çox bəyənməsi olanlardan biri də elə, maşallah, TikTok-da qan eləyənlərdən biri də siz. 2 milyon. Hə, sizdə də 2 milyona yaxın təsəvvür edin, bir səsə video çəkilir. Bir mahniyada bu hansı, bu aybalama. Bəli, bəli. Bir səsdən gedir söhbət. Bilirsiniz, orada bir diskdən gedir. Bəlkə də onun o versiyasında başqa disklərə də çəkilib. Hələ bir diskinə 2 milyona yaxın video çəkilib. Bu deməkdir ki, dünya rekordu deməkdir. Ümumiyyətlə, mən bir şey deyim, bu mahnaya yadında biz Zeyr burada qonaq olanda italyan dizayner, o stilist, o necə gözəl rəqs edirdi. 100% təzdənə rəqsini dəyişəcək duet formasında. Mənə sənin nə maraqlıdır? Bax, Sevcan. Necə oldu ki, Üzeyir'in mahnısını dinlədim, sənə xoş gəldi, sən hiç aklında gələrdi ki, Üzeyir'lə bir duet yaparsan, duet oxuyarsınız bir yerdə. Ya ben Üzeyir Bey'i zaten önceden de takip ediyordum. Aha. Tamamen aslında şans bu ve sonrasında inanın bu kadar dinleneceğini hiç tahmin etmiyordum. Yani bir günde bu arada... Yok, ben neyi soruşmak istedim? Yani Üzeyir'in mahnısı çok dinlenildi diyenə oxudun, yoksa sənə xoş gəldi? Hoş gəldi. Bastın ki, yani yok, mahnı... ben çok sevdim. Ha. Yani düğünlerde dillere pelesenk olabilecek bir şarkı olduğunu bildiğim için bana da böyle armağan gibi geldiği için neden olmasın dedim ve söyledim. İyi ki de söylemişim, hiç pişman değilim. Yok, hiç pişman da olmazsan. Mesela ben geçen yıl bir söz vaxtına çeker. Bu vaxtı ben Türkiye'de, İstanbul'da olanda taksiye mindi. Bir de gördü ki, elbette Türkiye'de sürücü Türk. Ve gelir, gördü Üzeyir'in bak bu mahnısı. Ben doğrudan bu mahnını sevir ama. Her günde dinleyirim. Yani, Sumqayıt'tan Bakı'ya geldi onu bir 5 defa ifa edirəm. Böyle yerimde böyle süre oynaya gelirim. Ya çok hoştu. Ve sürücüye dedik ki, ay ne yaxşı. Üzeyir. Bizim ki, bu bizim Azərbaycanlımızdır. Ve ondan artık başlayırdı. Danışmağa. Bu o qədər mənə xoş olurdu. Üzeyir, həqiqətən o bəziləri kimi deyir, sən mənim canım çöndər, Bakıda başqalarımıza apardı, indi gəldi bura. Var axı elələri. O da yaxşıdır. Yəni hər yerdə onu eşitdik demək istəyir. Hə, heç nə. Reklam başına dönərəm, qadasını alıram. Reklam da, nə olar ki? Gəlsin də reklam, daha nə edə bilərim? Beni attın gittin düştüm çöllere Adımı da saldın dilden dillere Ne oluptur bunlar kalsın bir yana Nice kıydın derdim beni ad ellere Olan illenmen ne olsun eybi yok Üreğimi aldın kalsın eybi yok Esas otur senle bir şey olmasın Olan hemen ne olsun eybi yok Daha mende evvelki men kalmadı Unudum çalıştım ama olmadı Sana kurban olsun hatta gözyaşı Bir bileydin neler
düşüb sensiz başım. Məni attın, getdin, düşdün çöllərə. Adımı da saldın dildən dillərə. Nə olubdur bunlar qalsın bir yana. Necə qıydım, verdim məni adəllərə. Olan illə mənə olsun, eybi yox. Ürəyimi aldın, qalsın, eybi yox. Əsas otdur sənə bir şey olmasın. Olan illə mənə olsun, eybi yox. Ayrılan zaman özüme yer tapabilmedim o an. El ettin ki özüme gelmedim. Başımın aparınlara bilmedim. Beni attın gittin düştüm çöllere. Adımı da saldın dilden dillere. Ne olubdur bunlar kalsın bir yana. Necə qıydım, verdim məni adəllərə. Olan illə mənə olsun, eybi yox. Ürəyimi aldın, qalsın, eybi yox. Əsas otdur sənə bir şey olmasın. Olan illə mənə olsun, eybi yox. Çox gözəl. Deyirəm ki, İslam, arada bu kim dəsmalı belə çıxardın, başladın belə oynamağa. Dedim, ay, saxla. Nəhtər də zeyrin əyəqqabı ilə uyğun gəldi. Onu ver mənə. Sən mənim canım, dur, bura gəl. Ay, Mətiş, deyirəm ki. Bura gəl, görünməyir. Sən, siz danışın, mən də buradan, bax, deyim ki, sosial şəbəkədə, İnstagramda. İnstagramda tamaşaçılar yazırlar, Mətiş. Nə yazırlar, bir oxu görüm. Bax, çoxdur, çatdıra bilmirəm. Bax, Ali adlı xanımdır. Bax, bax, yazıb bura. Nə yazıb? Yazıb evli, bir uşağı da var, Allah saxlasın. Yazıb, inanın, bir həftədir əməliyyat olmuşam. Sizin bugünkü proqramınız mənə daha yüksək əhval ruhiyə verdi. Bunun üçün sizə minnətdaram, Mətanət xanımına da siz də var olun, salam göndərirsən. Çox sağ olsun. Aliyyə xanım, təşəkkür edirik, var olun, Allah şəfa versin. Nə gözəl, nə gözəl və dostlarımızdan da biri mənə bu dəqiqə şəkil attıq. Deyirəm ki, bu şəkillər də gördüm ki, bizi ekrandan izləyirlər belə. Deyirlər, Kürdəxanıdan. Kürdəxanıya da buradan salam, mağazadan bizi izləyirlər. Ay, maşallah olsun, gəl, gəl üzəyir. Ay, Sevcan, heç ağlıma gələrdi ki, sənə Kürdəxanadan mesaj yazsınlar. Valla Azərbaycandan hiç, yani bence ben de, benim için de çok güzel ve çok özel bir gün bugün. Çünkü biz ilk defa bir aradayız sevgili Üzeyir Mehtizade ile. Sizlere çok teşekkür ediyorum ama benim de hiç aklıma gelmezdi. Yani bana deselerdi ki bir gün Azerbaycan'a gideceksin. Orada böyle yani en iyi televizyon programına konuk olacaksın. Ben teşekkür ediyorum. İyi ki varsınız. Ben de Türkiye'ye gelen hiç aklıma gelmezdi. Çok mersi, sağ olun. Konak olarak. Kısmet. Bak böyle. Ben istiyorum, İslam vurguluyor. Birisi vurguluyor. Ben de istiyorum vurguluyum. Bundan önce Sevcan Hanım'ın menajeri yakınlaşıp o da İslam'ın uğurlarından danışırdı. Sağ olsun. Səmimiyyətinə görə sağ olsun. Sağ olsun, qardaş. İslam, yəni qardaş. Tək mən deyiləm, səni də tanıyırlardı. Filmə gələndə, qala gecəsi oldu Türkiyədə, İstanbulda. Filmimizin təqdimatı idi. Ora çoxlu İstanbuldan tamaşaçılar gəlmişdilər. Mən çıxanda yaxınlaşırdılar şəkil falan. Hamı da Üzeyri soruşurdu. Bax, Allah hamı olsun. Yaxınlaşan, mənə deyil, sizdə Üzeyir. Üzeyir, deyirəm ki, mən də deyirəm ki, arkadaşımdır. Bax, belə, deyirəm ki, bəs Üzeyir, hə, fotoqraf, biz ona bizdən çoxlu salam. Hamı Üzeyri soruşurdu. Kino qalıb bitir, hamı Üzeyri soruşurdu. Sevinirəm. Sujet var, gəl baxaq sujetə. Diqqətlə bax bu sujetə. Diqqətlə izlə. Sevcan, sən də izlə. Sevcan demək istəyirəm hərdən Sevcana. Sevcan. Sevcan xatın. Gəlsin. Hər vaxtınız xeyr olsun. Bugün Xəzər Axşam verilişinin qonağı Üzeyir Mehtizadədir.
Hər kəsə məlumdur ki, Üzeyir Mehdizadənin çoxlu sayda fanatları var. Biz də Xəzər Axşamı komandası olaraq düşündük ki, şəhərin mərkəzi küçələrinin birinə gələk, bu cür onun fanatlarına şərait yaradaq ki, onun fanatları suallarını, arzularını, xahişlərini yazsınlar və onu zərfə yerləşdirib, bax bizim gördüyümüz bax bu qutuya atsınlar. Gəlin görək, Üzeyir Mehdizadı sevənlər ona hansı sualları verəcəklər, onlar hansı xahişlər olacaq. Sizə maraqlıdırsa, sujetimizi sona qədər izləyin. Üzeyir Mehdizadəni tanıyırsınız? Bəli, tanıyıram. Üzeyir Mehdizadəyə nə sualınız var? Bəli, sualım var. Da buyurun, yazın. Ən xoşladığım mahnısı Dengi Dengi Şori Şayud. Dengi Dengi Şori Şayud. Adın nədir? Elfan. Elfan, Üzeyir'in hər hansı bir mahnısını bilirsən? Hə. Danışa danışa qəlbimi, sizə deyirəm sillimi, olan yəvayətdir bu. Üzeyir əmi, sənə xarşım var, bir də axşınla efiyə çıxma. Niyə çıxmasın? Xoşum gəlmir. Aa, bu ne? Bu sual deyil, bu ismariz idi. Bu əməli başda nə məsələdir ki? Axşinlədir, indi... Axşindir, axşindidir. Axşinlədir, efir axşin. Axşin yox, axşinlə çıxıram. Axşinlə? Axşin Fatih deyir. Axşin Fatih ilə niyə? Olur da, indi... Aranız deyib nəsə? Yox, öz fikirli deyir, sadəcə fikirli deyir. Bir xoşu gəlmir. Amma bir çox insanlar da dinləsək, deyərlər ki, axşinlə efirə çıxdığınız... Maşın, maşın, cehizi var, gəlnimin, ay gəlnimin. Qutu buradadır. Qutu burada. Tamaşaçılar. Aha. Üzeyir, yaxın gəl. Bu nədir elə? Külün düşdardan sən. Qutu deyil. Buradan. Görək tamaşaçılar. Orada bir nəfər var idi. Düşünün ki, coğrafiyadan sual verəsən. Açaq görək, deyən görək. Görək nə xaricdir. Bu nəfər açılır. Aha. Xeylanda var. Göstərək, belə görsən. Göstərək sonra. Dəyək həmin qutudur yoxsa? Həmin qutudur, bəli, bəli. Aha, bəli. Həmin qutudur. Aha. Məktublar və etiraflar verilişinə başlayırıq. Mən görək. Abi, özümü toyda hiss elədim. Aha. Üzeyir, xoşbəxt olsun. 300 manat. Görək ki, bu... Nə yazılıb orada? Yəni, birinə elə belə nəfis məla elə birinci mən görürüm. Sevcan, sən də gəl bura. Mikrofonu götür, gəl. Bir də nəsə lazım olar. Kömək eləyərsən. Fərid Məbudov. Aylıq maaşın nə qədərdir? Bax. Aha. Aylıq maaşı işləmədiyim üçün. Aylıq maaşı işləmir axı. Bir aylıq maaşı nə qədər. Bizdə hamını o maraqlandırır. Hə, nə qədər qazanır. Görür işini, o saat nə qədər alırsan. Hə, hesablamamışam. Aha, bu kimdir? Deməli, salam Üzeyir bəy, sizi çox sevirik. Nəcəb övladlarınızı efirdə görmürük. Sizin fanatınızıq, sağ olun, ad yoxdur burada. Salam aleyküm, bir daha hər kəs salamlayıram. Bilirsiniz, ən çox ona görə ki... Müzakirəyə şərait yaranmasın. Müzakirə obyektinə çevrilməsin. Saxlar var ümumiyyətlə. Yəni, bilirsiniz, burada yenə deyirəm, ayıb bir şey də görmürəm. Kimsə istəyirsə bunu işıqlandıra bilər, müzakirə obyektinə çevrilə bilər. Bunu bir başqa sənətçi dostlarımız edə bilər, amma biraz mənə yad olduğu üçün. Üzeyir, evladların var mı sən? Var, alhamdülillah. İkidir, üçdür, beşdir. Yox, hər qədər mənə də maraqlı oldu. Çox həmişə deyir, mənə yad olan bir şeydir. Danışmaq ardı gedəcəyəm söhbətim. Allah saxlasın. Allah bütün evlatları qoysun inşallah. Əlbəttə, əlbəttə, o sənin özünün işinlər. Deməli belə, bu kimdir? Elvin Ağayev yazıb. YouTube gəliriniz nə qədər? YouTube-dan aylıq gəlirimiz. O da fərqli olur. Yəni, aylıq standart gəlir olmur axı, fərqli olur. Yaxşı suallardır. Mən onu çıxardım ki, sən aylıq maaşımı açıqla İslam, heç olmasa sənin bilməsin. İndi bu dəqiqə beləcəklər. İndi aylıq maaşını açıqlasa Üzeyir. Hamı sabahdan başlayacaq Üzeyirin mahnılarını oxumağa. Ay, baba, oxu görüm. Maşallah, elə belə də sağ olsunlar. Münasibətdə yaxşıdırlar. Oxu görüm. Hə, elə bildim oxuyursan. Yox, yox. Qoyun da mən oxuyum. Salam oğlum. Hörmətlə Vahidə xanım, lap yaxşı deməli, Lökbatandan yazıb, 4 saylı doğum evindən. Bu,
Dostlarını doğum evinde doğulub eləməmsən sən? Yox. Yox. Deməli, salam oğlum, həmkarlarımın, deməli, nədir? Nə? Mən oxuya bilmədim. Mən ümumiyyətlə başqa xətti o qədər də yaxşı oxuya bilmirəm. Sağ olun. Nə? Həmkarlarımızın nə? Heç paltar nə? Mən də oxuya bilmədim, zəhir də oxuya bilmədim. Baxın, bir həkim kimi verin, oxuyayım görüm. Doktor, o resept necə yazırlar? Bax, elə oxu. Duet ortaqlarınız, məşhurlarının bunun səbəbi nədir? Məşhurdularmı? Mır. Məşhurlardımır. Məşhur deyirlər, bəlkə ona görə deyir. Məşhur deyirlər. Mən həmişə tərəfində olmuşam ki, hazır olmamış bir şeyin üzərində daha çox işləmək istəyirəm ki, onu özüm hazırlayayım. Hətta sabahlarım deməsin ki, Üzeyir mənə görə çıxdı qabağa tanıdı. Ona görə sıfırdan başlayalım. Şəbnəm Tovuzlu yoxsa Damla xanımla duet oxuyardınız, Elçin yazıb. Elçin, sən işin gücün yoxdur. Hər ikisi də maşallah, həqiqətən hər ikisi də gözəl səsləri, gözəl ifadələr. Biri yazıb, talam Üzeyir, indiyə kimi ən çox nə qədər cərimə ödəmişsən avtomobillə bağlı? İmza Məmməd Muradov. Yadımda qalan o olub ki, ən çox cərmələrlə falan bu ödənişlərlə bağlı sağ olsun İlqar məhkəməli eləyir. O xəbərim olmur ödənişlərin bəzilərindən. Amma yadımda qalan 1000 neçə manat deyəsən, o da xəbərim olmur. Radara düşmüşsünüz gedən haradasa. Xəbərim olmur, haradasa düşmüşəm. Sonra İlqar xəbər eləyib ki, qardaş bu telefonda gəlin mənə, mən bunu ödəyirəm. Yəni sən də biraz azal da. Deməli, çox maraqlı bir yazıydı, ona görə diqqətlə izlədim. Deməli, Cəmil Əhmədov adlı bir tamaşaçımız yazır. Salam Üzeyir, səni çox istəyirəm. Sən efirdən həm hər zaman ağır və tərbiyəli görünürsən. Görünürsən deyəndə ilə elədir. Yəni, məncə həyatda da çox yaxşı bir insansan. Amma repertuarındakı mahnılar daha da müasir olmağını istəyirəm. Əslində, çox müasirdir. Əslində, elə müasirdir. Və nəyə demək istəyir? Mahnı səslənəndə necə oynayacağımı bilmirəm. Mən cavab verim. Buradan eşit, qardaş, buradan da oyna. Sən gör, bura bir maraqlı bir yazı var burada. Mahnıları maşallah da bütün dünya oynayır. Mən oynayıram, biz əks edirik bizdə. Maşallah, deyirəm aymaq. Əslində, əksinə deyə bilərdi ki, misal üçün, köhnə repertuarlara müraciət edə bilərəm. Əslində, indi oxuduğum müasir repertuarı. Aha, nəsə var. Yazıb Üzeyir, mən sizi çox istəyirəm. Sizi görmək istəyirəm. Adım deyir Elxandır. Əlaqə nömrəsini yazıb. Yazıb iyulun L ayının, gələn ayın. 4-ü ad günümdür. Siz mənim ad günümdə gəlsəz, sizi ad günümdə görsəm, xoşbəxt olaram. Əlaqə nömrəsi 055 210 42 Axırın deyim Elxan. Abi sən gələsin. Qismət olsa ad gününə gələrəm, təşk sən xoşbəxt olasın Elxan. Belə bir, çox gözəl bir, Rauf adlı bir dinləyicimiz. Elxanı indidən təbrik edirəm, ay Elxan. Sənə can sağ ol, uzun ömür xoşbəxt. Qismət olsa həqiqətən alınsa nömrəsini verərsiniz, qismət olsa gedib. İnşallah. Gələnil toya gedirik. Canlı təbrik edirəm. Evet. Xoşbəxt olasın. Gələnil hazırlaş, toya gedirsən. Rauf adlı dinləyicimiz hətta nömrəsini də yazıb, deyir ki, salam Üzeyir, inşallah gələnil toyum olacaq. Mən çox istəyərdim ki, toyuma gələsən, mənə bir gözəl endirim et, fəhlə adamam. Ay, üç mahnı da olsa səni görmək istəyirəm. Nə gözəl. Artıq kampaniya var, ilkin ödənişsiz. Çox gözəl verilmişdir. Əslində burada... Çox yaxşıdır, xoşuma gəldi. Bəli, deyəm bir görüm. Burada bir qısa bir şey. Aha. Ay, Allahım. Anara təşəkkür edirəm. Bax, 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 boyda bərəqə. Bax, bax, qısa bir dənə şey yazır. Bax, bir dənə bir cümlə, bax, belə. Yazıb Üzeyir, sizi yaradıcılığa nə həvəsləndirir və yaxud da kim həvəsləndirir? İndiki vəziyyətimdə, yoxsa bu əvvəldən... Ümumiyyətlə də, bir bax, hərdən bir də görsən də olur da insan qapanır özünə, depresiya düşür, bir də görsən ki, təzdən o işləmək həvəsi olmur da. Sonradan cuşa gəlirsən, yazırsan mahnılar, yeni-yeni yaradıcılıq işləri. İşimlə ən çox məşğul olanda, biraz təşkiliyyə çəkiləndə daha çox işimə... Aha, burada məktublar çoxdur. Nədən inanmalısan da, nədən belə duruşa gəlir? Elə o təklikdən. Təklikdən, bax təklikdən, yanında da malda mani olur. Aha, Rusiyada toylara neçəyə gedirsiniz? Rusiyada toylara neçəyə gedirsiniz? Cavab ver. Şimdi cavab ver. Şimdi. Şimdi bana. Fərqli qiymətləri olub, sadəcə buradan qiymət desəm biraz... Elə şey olar.
Çok özür istəyirəm, cavab vermədim. Bu niyə belə? Bəzən onları toylara gedirlər. Konvertə adı-dat yazırlar, açırsan ki, içi boşdur. Ona döndü, içi boş çıxdı. Baxın, görün, harasa düşməyib. Yox, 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 düşməyib. Salam, Üzeyir. Türkiyədə inşallah yeni duetlər planlaşdırırsınız. Xahiş edirəm, cavablayasınız. Hörmətlə, Emil Bey. Azərbaycanda işlərimin... Demək olar ki, Azərbaycanda görürəm. Bir son duetimizi Türkiyədə klipini Sevcan xanımgilin dəvəti ilə orada çəkdik. Yeni duetimiz də indi qismət olsa, inşallah Sevcan xanımla növbəti duetimiz gözlənilir. Aha, inşallah, əla. Sevcan, oxuya biləcəksən mi bu hərflərlə? Arzu. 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 Kiril hərfləridir. Yox, oxuya bilirim. Heç oxuyamıyorum. Elə bir də arzu oxudun. Bir tək arzu edirəm. Aha, oxuyur ya, qız kimincə oxuyur ya? Oxuya bilir ya, kimincə. Nəvəmin toyunda Üzeyir oxusun. Nəvəmin toyunda bir Üzeyir oxusun. İnşallah, amin. Kim yazıb bilmirəm. Ay anam, ay bacım, kimin toyunda? Mən düşünürəm ki, orada axsaqqallarımız var idi, onlardan biri yazıb yəqin ki. 100%, 100%. İkinci sual yenə də eyni sual oxşar gəlib. Məmmədov Məhərrəm yazıb ki, Üzeyir bəy, Damla xanımla duet oxuyarsınız, yoxsa Şəbnəmlə? Təkrar, Meyxan. Təkrar, yəni bayaq dedi də heç birisinə. Yox, yox, hər ikisindən gözəl. Çox sağ olsun bizim tamaşaçılar. Anar, təşəkkür edirəm sənə, bizim gözəl müxbirimiz. Bəli. Şən əhval ruhiyyəniz. Doğrudan da maraqlı idi, mənim üçün də maraqlı. Çox sağ olun, təşəkkür edirəm. Həqiqətən də insanlar, öz gənclər, öz sevgisini, öz suallarını həqiqətən də yazıb göndəriblər. Əslində, Könül, redaktorımız və bizim Xəzər axşamının komandası, mən sizə təşəkkür edirəm. Bunu tez-tez etmək lazımdır. Maraqlıdır, həqiqətən çox maraqlıma cəlb etdi. Müxbirimiz Anarı da alqışlayır. Çox sağ olun. Kimsə Əhməd Şəkib haqqını halalləsin inşallah. Siz yol çıxmısınız. Sağ olsun. Gəlin uşaqlar, təşəkkür edirəm. Buyurun, əyləşin. Deməli, bir dəqiqədən sonra bizim Azərlotereyamız olacaq. Növbəti tirajında görək nələr baş verəcək. Kim nə qədər, hansı məbləğdə pul udma şansı var. Yəni, bu çox maraqlıdır. Hərdən deyirik, Azərlotereya və həqiqətən də onu səbirsizliklə gözləyən insanlar var. Və 8 tamamda, harda, Xəzər axşamında verilişimiz davam edəcək. Döküldüm, vurgun bu olsa gerek. Sanırsın uzaktan mutluluk bana denk. Kahrımdan ölsem senin kılın kıpırdamaz belli. Ben nerede hata yaptım? Bunu kim bilebilir ki? Ben bilmem, senden ayrı uyumam geceleri. Darda kalırım da yakmam gemileri. Sen öğret bana da aşksız gülmeyi. Ben bilmem ki sensiz sevmeyi. Ben bilmem, senden ayrı uyumam geceleri. Darda kalırım da yakmam gemileri. Sen öğret bana da aşksız gülmeyi. Ben bilmem ki sensiz sevmeyi. Darda kalırım da yakmam gemi.
gemileri. Sen öğret bana da aşksız gülmeyi. Ben bilmem ki sensiz sevmeyi. Ben bilmem senden ayrı uyumam geceleri. Darda kalırım da yakmam gemileri. Sen öğret bana da aşksız gülmeyi. Ben bilmem ki sensiz sevmeyi. Teşekkür ederim. Ay. Diyorum. Bu arada söz müzik sevgili arkadaşım Özlem Güneykaya'ya buradan selam sevgiler. Çok sağ ol. Sercan, ümumiyyətlə məsələn də hərəmizin bir sənəti var. Biri doktordur, biri nə bilim müəllimdir, biri bilmirəm. Yəni, amma sonradan şarkıcı olurlar, bu cür oxuyurlar. Sənin sənətin nədir? Bax, nə, hansı yani qısa? Şöyle söyleyeyim, ben çocukluğumdan beri aslında müziğin içindeyim. Aha. Bu arada yaklaşık 16 senedir İstanbul'da yaşıyorum. İlk hikayem benim Türkiye'de Popstar yarışmasıyla başlamıştı. Aha. Türkiye Popstar. Orada ikinci olmuştum ben. Sonra konservatuara girdim. Bravo. 4 yıl okul bitti. 2 yılda master yaptım. Yüksek Aha. lisans. Sonrasında işin sahasında yer almaya başladım. Seda Sayan'la işte çalıştım. 3 yılda Mimar Sinan Güzel Sanatlar Lisesi'nde müzik öğretmenliği yaptım. Maşallah. Yapa getmişsin ha maşallah olsun. Çok şükürler olsun. Çok şükür olsun bugüne. Biz yine sponsorları okuyacağım ama benim maraqlıdır ki Azerbaycan'da mesela ümumiyyətlə tek Azerbaycan'da olduğun için demirəm hal-hazırda. Hansı bizim mahnıları daha çok sevirsən ki dinleyirsən veyahut da ki hansını bir zümzümə edirsən bana belə bir şey. Aziz dostum çok severim. Aziz dostumu. Daha sonra? Sonra Yanaram aşkına yar. O hansıdır? Yanaram aşkına görmüşəm, sevmişəm seni. Ha, da, na, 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 lirika. Bəs belə, çıkıdı, evet, çıkıdı. Evet. Bəs başqa mahnılar? Sonra, böyle kaldım şu an. Aha. Ayqızı çok severim. Na, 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 beni yaktın Ayqız. Na, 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 na. Maşallah olsun. Üzeyir Mehtizade'nin bütün şarkılarını zaten severek dinliyorum. Bu qala daşlı qala. Bu qala daşlı qala. Bu qala daşlı qala, doğru. Sonra bir vaxt gördüm orada ifəriyyilər, sənmiş birgin yanında, qaldın sənə qurban gördüm, o sözlərini dəyişib başqa cür oxuyurlar. Ne oxudular ki? Onda bunda şundadır. Şun. Evet, evet. Aha. Doğru, doğru. Ama aslında o öyle değildi, onu birisi deyelim. Evet, evet. Onu değiştirmişler. Aha, değiştirmişler ama aslında sen müşfikin yanında evet. kaldın. Ben çok haşeyle bir de her şey değişmiyor. Ya onlarda yakın yakın onlarda müşfik yoktu ona göre değişimler söz. Ama bu rahmetli müşfikindi de sözleri de. Özleri bizde var da. Bir tane mahnıları götürende. Tutta ağzında kaldı ya sözüm. Deyirəm ki bir tane müğənni mahnısı götürende o saat verirler məhkəmiyə. O boyda şairim sözlerin götürmüşük. Hə. Hə. Mətiş. Can mətiş. Deyirəm, bax, indi momentində lazımdır. İndi bu dəqiqə eləmək lazımdır. Hə, oturublar. Şapıldadır. Getdi. Buyur. Çox uğurlu ansamblimizin də adını çəkək. Uğur ansambli. Təşəkkür edirik sizə. Var olun komanda. Bəli. Və var uğurlu olsun, bir duet alındı. Həqiqətən. O qədər bəyəndim ki, hətta onun təsiratından çıxa bilmədim. Və mənə Azərlatoriyaya keçəndə hamı yazır. Nə qəşəng oxudular, nə qəşəng oxudular. Məncə Türkiyədə tanınmışlarınızdan, məsələn götürək, Murad Buzla belə oxusaydın heç alınmazdı. Ciddiyyətlə elə orada da qalacaqdı. Mən belə fikirləşdim. Kesinlikle doğru. Kesinlikləmi? Ay sağ ol. Çünki biz orada o qədər oxuyanlar, yəni şarkı deyənlər çoxdur da, Sevcan. Amma bizim üçün sənin səsin çox tapıntı oldu. Nə üçün deyirəm? Çox uyğun gəldi Üzeyirin səsinə. Çox yakışdıq ses çox olaraq bir-birimizə. Çox həqiqətən, bu çox önəmlidir. Bizdə də, məsəl üçün, duetlər var ki, oxuyur, biz İslamla bir-birimizə baxırıq ki, bu, o deyil. Yəni, tam fərqlidir. Biz o insanlara deyirik ki, yine, yaxşı, deyir, yaxşı demək olar, Mübariz müəllim demişkən, intası. İntası olur, bax, amma o qədər gözəl alındı. Mən istəyərdim ki, bu davamlı olsun, Üzeyir. Mahnıları seçməyi və yaxud da ki, tək sənin mahnıların olmasa, olsun bizim bəstəkar mahnılarından, nədənsə, nədənsə. Yəni, mən içimdən gələn bir tamaşaçı kimi deyirəm. Və yaxud gələcəkdə qismət olsa, Aha. Sevcan xanım üçün də Azərbaycandan Türkiyədə ifa etmək üçün türk dilində mahnı ola bilər hazırladıq. Öz üçün solo qismət olsa. Yakında sürprizimiz var bu arada. İnşallah qismət olsa. Öz üçün də solo. Çox xoş oldu. Duetimiz də inşallah növbəti duetimiz də qismət olsa yenisi olacaq.
Bu arada mən də istəyirəm ki, söz mənə gəlmişkən, musiqiçilərimizə həqiqətən başda Ədalət qardaşımız olmaqla təşəkkür edirəm. Biraz Ədalət, bundan... səndən danışırıq. Ədalət, buldu mu Ədaləti? Bir veriliş başlamamışdan öncə biraz üzüm-üzümə etdik. Həqiqətən də maşallah musiqiçilərimiz yüksək səviyyədə ifa edirlər. Təşəkkür edirəm buna çox görə. Həmişə öndə olasın inşallah. Rekvizitlər gəlsin bura. Yenə Üzeyri bir sürpriz gözləyir. Çox xahiş edirəm. Üzeyir, gəl. Oyunumuz var. Mikrofonu da götür. Gəlsin. Deməli, məsələ burasındadır ki, hər bir əşya fərq etməz. Mən də deyirəm onu. İyilədim onu ki, görürüm. Hər bir əşya sənin bura qədər, əlbəttə Sevcanı çıxırıq, yeni duet ortağındır. Duet ortağından qalan belə bir nişanədir, tapmalısan. Bu əşya, maşallah da bunu... Kimə göstərsəz, güzgünü biləcəklər ki, Aygün xanım Kazımovaya. Bəli, halaldı sənə. Bunu balaca uşaqdan da soruşsanız. Valla, biz balaca uşaqlarda sorğu keçirmədik, hələ ki, böyüklərdən soruşsanız. Yox, həqiqətən o qədər ki, istifadə olunub Aygün xanım əlində görürlər, onu bilirlər artıq Aygün xanım daha çox istifadə. Davam edək. Bu duet oxuduğum bu nar... Bu lokum. Lokum, nar da var üzərində. Bu lokum da, lokum ən çox harada olur. Siz Sevcan xanım da daxil etmişsiniz. Elədik, dada, neyiniyək? Elədik, neyiniyək? Sevcan xanım onda. Aynen, lokum ona işarədir. Sevcan, səni lokuma bənzətdik. Ya, çox təşəkkürlər. Güzəl bakan, güzəl görür. Can, eksik olmayın. İki, qara zurna. Əslində, bu ağ zurnadır. Çox xeyir işlərimizdə istifadə olunub. Mən deyərdim, ağ zurnadır. Bunu bu musiqiçidən gedir söhbət, yoxsa ifaçıdan deyirsiniz, duet bu... Bu nə alətidir? Zurna... Biri var. Zurna dör! Simli alət. Nəfəs aləti. Ay, sağ ol. Mənim olmayıb, bax, o... Anladım, hə. Ay, sağ ol, ay, sağ ol. Hə, hə. Belə də nəfəsdən o tarafa baxanda Akşin görsəni. Aydındır, Akşin Fatih. Gör, haradan gəlib çıxdı Akşin. Yaxşı ki, demək ki, nəfəsdən o tarafa baxanda Taksim görsəni. Bu nə? Bu çox maraqlıdır, mənim üçün daha maraqlıdır. Dostumdur, duet oxumamışıq axı hərbiçi. Duet olmaya da bilər, sənə aid bağlılığı var nəsə. Yəqin ki, söhbət Şöhrət Məmmədovdan gedir. Bəli, hərbiçidir, sərhət qoşunlarında salamlayıram. Aynı bir şey yaraşdı, niyə demirsiniz bayaqdan bunu keçirim? Davam edirik. Bu, başa düşmədim nə dərsində. Naftalindir bu, naftalindir də bu, hə. Yalan danışma. Bu vaxtı köhnə paltarları, mamam xalçanın arasında bükürdü ki, qurtquş yeməsin, güvə yeməsin deyirdi. Bəli, naftalin. Naftalin. Aha. Bu tanış gəlmədi nəsə. Fikir verir. Əslində bizə tanış gəlmədi. Naftalin iyi verən duet ortaqlarınızdan kimsə varmı? Naftalin. Ay, Mətiş. İnciyərləri. Ad çəkib ya, inciyərləri. Görək kim. Belə... Da bundan sonra olsa da demərəm. Ədir bundan sonra olsa da demərəm. Və bu nə? Və bu qaldı. Bu nədir? Bu nə parikdir belə? Təpəlik. Deyə nəyə bu? Parik. Bu kimsə Vitekdən istifadə Parik takır, yəni. Bizdə veriliş aparır, sənə də duet ortağındır. Bu. Hə? Bu. Nə mi? Xanım. Özün doğum verilişində qonaq olmasan. Kimdir o ilə? Xanımdır, yəni kişidir, bilmək istəyərdim. Parik takır. Xanımdır, kişidir. Hə? Siz kömək eləyə bilərsiniz. Ağınıza bir nəfər gəlsə deyin. Aha. Düz deyil.
Aa, o Parik. Başa düşdüm. O da dostumuzdur. Ay, maşallah. Mən bildiyim Səgər. Söhbət gedir Elşənlə. Fəlakət. Gəncəli deyirdi. Fəlakət. Yazıq abi. Bir çoxların fəlakət kimi tanıdığı Elşən. Maşallah. Bravo. Hamısını tapdı. Əla, bravo. İmtahandan sən bugün çox yaxşı çıxırsan. Bəli, yox, yox. Məntiqdən yaxşıdır, əladır. Gələndə də yaxşı gəldim imtahanı. İndi çıxanda bir dənə. Aha, hə. Götürəyim. Deyil, bir dənə də ifa gəlsin səndən. Tamaşaçılar ifa istəyirlər. Ha, gəlsin. Bəli, gəlsin bir dənə qəşəng. Dinləyək. Çətə bilməz bu para Mən aradının keçmişim ələ Həyat fikir məni unutdurur Səni əlvidə keçmişim əlvidə Yaman gedir zaman mən gedim Sən dayan əlvidə keçmişim əlvidə Həyat fikir məni unutdurur Səni əlvidə keçmişim əlvidə Thank you.
keçmişim hələ. Bəh, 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 bəh. Əla, eşq olsun. Heç nə yox, üzir. Heç zat yox. Bura gəl, başına dönərəm. Sağ ol, aynə. Nətər dörəkdən sən qara zurnada ifa etdin. Mən xayiş edirəm tamaşaçılardan. Bir alqışlayaq. Çox sağ olun. Oradan bir son cəhərgətdən ver. Gözəl aldatdın. Bağışla da. Day, sənin işimə girişdik. Super idi, həqiqətən. Mən niyə deyirəm ki, üzeyri mahnılarını... Bir mahnısı yoxdur ki, burada oynayamayaq. Adam ruhunu oynadır. Həqiqətən belədir. Mən düşünürəm ki, biraz daha çox səmimi yanaşırıq mahnılarımıza. Səmimiyyət üçün çox ehtiyacımız var, həqiqətən. Mən çalışıram ki, mahnılarımda da səmimi ifa edim. Yəni, bilirsiniz, mahnı da ifa etmək üçün özümü biraz da göstərə bilərəm ki, mən belə ifa edirəm, mən belə... Amma məsələ gəlib səs yazmaya çıxanda orada çalışıram ki, səmimi necə varsan elə də bilinir. Hiss olunur, həqiqətən. O çox önəmlidir. Çox sağ olun, Zeyir. Siz də çox sağ olun, İslam. Sən belə istedadın olmağını bilmirdin. Ay, Mətiş, mənə bağ çağırırlar duet ortağı kimi. Musiqi alətində lazım olan alətləri çağırırlar, istifadə studiyada. Bək vakalda da Türkanla oxuyursan, xəbərim yoxdur. Üzdə olan nə qədər sənətçilər var, heç bir saatimi çəkmirəm. Mahnıları tutuzdurur, partadırlar, çağır. Bax, ədalət, ədalət, bax, düzün denən, o klarneti kimi öyrədib sənə. Ay, sağ ol, sən mənim. Bir bax, 4-5-də toy verir, bax, görürsən. Ay, ədalət. Zeyir dincəlsin, biz elə hamımız dincəlirik bugünkü verilişimizdə. Amma bizim muğam, bilirsiniz ki, bu festival, orada başqa cür dincəlir insan. Və artıq ayın 18-dən etibarən muğam festivalı başlayıb, iyun ayından 25-nə kimi davam edəcək. Və 6-cı beynəlxalq muğam festivalıdır. Məhz 18-25 iyun tarixlərində saat 2-dən, yəni 14-dən 15-ədək içəri şəhərdə artıq bu sabahın elanıdır. Muğam saatı belə bir şov proqramı olacaq, yəni performans göstəriləcək, açıq havada təşkil olunacaq və bir qeyd edim ki, ictimai yaşa obyektlərində quraşdırılan səs ötürücülərində səslənən muğamı bütün məkanlarda məkanı bürüyəcək, o istiqamətdə hamımız onu çox rahat şəkildə ora ziyarət edən insanlar rahat şəkildə dinləyəcək və hər kəs eşidəcək və o bu havanın içində olacaq. Həmçinin bugünlərdə səmimi muğam konsertləri də təşkil olunacaq. Məsələn, sabah saat 11-dən 12:30-a qədər içəri şəhərdə Şirvanşahlar Sarayında muğam sənətinin emosional cəhətdən daha həssas tərzdə daha yaxından dərk etmək imkanı verən Almaniyada ixtira edilmiş daha doğrusu qeyri-adi formatda instrumental muğamların təşkili olacaq. Orada instrumental muğam səslənəcək. Xüsusi bir qurğudur ölkəmizə gətirilib. Biletləri də iTicket.az saytından əldə edə bilərsiniz. Hələ ki, 25-nə kimi bu cür gözəl 6-cı Beynəlxalq Muğam Festivalı keçirilir. Bundan zövq almağa dəyər istirahət günlərində. Belə tədbirlər nə qədər çox olsa o qədər yaxşı olar. Amma sənə deyim ki, Mətanət xanım, üzərində bu konsert olmalıdır. Bu ayın 24-ü. Bu ayın 24-ü? Bu açıqlamanı da verək. Sevcan xanımın gəlməyinin bir növ səbəbi də elə 24-ünə təsadüf edilir ki, hansı ki, çıxışımız var, bir yerdə səhnə alacaq. Dostumuz Akşin Fatihin məkanında 24 iyunda qismət olsa çıxışımız var, səhnəmiz var inşallah. İlk defa bu arada bir arada səhnə alacaz. Nə gözəl. Çox heyecanlıyız. Hərkəs bəkliyoruz bu arada. Sevcan burada gələndə heyecanlıydı, amma rahat oldu. Şu an, evet, geçdi. Üzeyir qardaşla oxuyacaqsan, ifa eləyəcəksən, məsələn, demək olar ki, mahnını tutuzdurub. Mahnınız sevilib, tanınır. İndi bizim başqa ifaçılardan təklif gəlsə ki, duet oxuyaq. Şu an için mi? Aha. Yox, asla. Yaxşı. Görək də. Yaşayarıq, görək. Yaşayarıq, görək. Nə deyirəm, nə deyirəm. Yox, yap, yani. Gələcəkdə. Heç vaxt demə. Yox, şölə. Azərbaycandan sadəcə Üzeyir Bey ilə. Türkiyədən başqa sənatçılarla iş birliyi yapabilirim. Amma Azərbaycandan Üzeyir Mehtizadə haricindəki hiç kimsə ilə bir iş birliyi yapmam. Ay, maşallah, gördün mü qız? Bağ halal olsun. Səni yanmayasan qız. Belə deyirlər. Ona görə, bağ etibarlı olmaq lazımdır. Görsən, iş görəndə bilərsən kimdən?
iş görmək lazımdır. Nə demək istəyirsən? İşarəni dənizdən göstər. Ona görə, Aymət iş, bax. Yaxşı, siz istəmirəm aranızda söhbət olsun. Gəlin şənlik qatağın söhbətə. 24 iyun inşallah qismət olsa sizi də dəvət edirəm. Çox sağ ol, əzizim, var ol. Vaxtınız olsa siz də gələ bilərsiniz. Böyük konsertinə bax verirsən inşallah. Bax, sevənlərin çoxdur maşallah. Gözləyirlər, istəyirlər ki, Üzeyir konsert versin, bilet alıb gəlsinlər, otursunlar saatlarla qulaq alsınlar. Mən bu barədə həqiqətən çox fikirləşirəm və fikirləşirəm ki, o konsertdə təkcə öz repertuarım yox, izləyicilərin, tamaşaçıların gözlədiyi və gözləmədiyi ifalar da etməyə düşünürəm. Birdən biri tamaşaçı canlı bir belədiyyətdə ünsiyyət olacaq. Bax, mən gəldim, bax, dəvət elədim məni. Mən orada mikrofon istədim, deyəcəm ki, Üzeyir, mənim üçün bir dənə meyxanadır. Deyəcəksən ya yox? Yox, meyxana sözsüz ki, bu asan bir sənət deyil. Amma bilirsən, bacarırsan. Bəli, hə, mənim üçün də bu böyük bir sənətdir. Meyxanadan biraz kənar olmağımın səbəbi mənim şükür Allaha ki, əgər öz yolumu tapmışamsa, bir də demək olar ki, mən hansısa bir yolu da getmirəm. İndi şükür Allaha, çox adamlar bilirsiniz ki, mənim yolumu davam eləyir. Mən öz yolumu daha da mükəmməlləşdirməyə çalışıram. Başımı ora, daha çox vaxtımı ora sərf eləyirəm. Meyxanada demək belə bir şeydir ki, düzdür təbdən asıldı, amma sürətli, daha çevik demək üçün bundan da daimi Daimi həməşğul olmaq lazımdır, istifadə etmək lazımdır. Biz Azərlateriya müddətində İslamla burada söhbət edirdik. İslam deyir ki, halal olsun üzərə. Görsən ki, dayanmır, öz üzərində işləyir. Məsəl üçün, yeni Türkiyə. Sonra deyirlər ki, biz getdik, pullar qoyduq, kliplər çəkdik, Türkiyədə tanınmadıq. Bu, o deyil. Adi bir mahnı ilə, bir mahnı ilə, iki mahnı ilə bu insan sevildi. Şans deyiləsi bir şey var və o sevgini də davam etdirir. Baxın, Sevcan xanım, bəli. Bundan olası bir şeydir. Bundan olası bir şeydir. Bu sevgidir, həqiqətən də. İstək, insanların istəyidir. Yəni, hamının mahnısını taksidə qulaq asmırlar. Hamını Üzeyir kimi, əslində bu dəqiqə gedib Türkiyənin özündə belə sorğu keçirsə, Üzeyiri bir də Şəbnəm Tovuzdunu çox qəşən tanıyırlar. Yəni, indiki ha, maşallah olsun, Rəşid Behbudovdur, Zeynəb xanımdır, bizim Sevda Ələkbərzadədir. Bu insanları tanıyırlar. Bunu qoydu klassik əsərləri qoydu. Həmi gənclərdən gedirsə söhbət, o dəqiqə Şəbnəm Tovuzunu və bizim Üzeyiri çox sevirlər. Mən də çox sevinirəm ki, həqiqətən bizim uşaqları, azərbaycanlılarımız oradadır. Bravo, bax, oradan da əlbə olması da halal olsun sənə, həqiqətən. Ona görə də deyirəm ki, qoy duetləri çox olsun Sevcan xanımla, yeni-yeni mahnılarınız, duetləriniz çox olsun inşallah. Bəlkə Sevcan xanım dedi ki, Türkiyədə konsert elədi, ay Üzeyir. Hə, niyə də olmasın? Buyur, nəsə demək istəyirəm? Sevgi paylaşdıqca çoğalır. Üzeyir Bey halk takdir etmiş. Üzeyir Bey de bana bir şans vermiş. Allah da bütün Azerbaycan kardeşlerimize, biz iki devlet bir milletiz. Bəli, bəli. Sonuçta hepimiz kardeşiz. Hepinizden Allah razı olsun. Aha. Hepinizi çok seviyorum. Can. İyi ki varsınız. Çok teşekkür ederim varlığınız için. Bak Sevcan, buraya gelmezden önce bilirdin ki Azerbaycan'a geleceksin. Tutalım bir hafta önce bilirdin. Bir aktardın mı, araştırdın mı Azerbaycan hakkında bir məlumat, hara gitmek istiyordum. Çünkü memleketimizde çok büyük rayonlarımız, köylerimiz var, kentlerimiz var ki gezmeye değer. Ama düzdür, pazar günü kaydırsan ama herhalde bu 3-4 günü bir semereli istifade ederdim. Maraqlandın mı biraz? Ya ben çok merak ettim. Bir de ilk defa sahne alacağım için Üzeyir Bey'le olmak da biraz heyecan verici bir şey. Yani çok güzel karşılandım. Sevgili İlgar Bey sağ olsun. Çok güzel ağırladı bizi Üzeyir Bey sağ olsun. Yani ben gerçekten burada kendimi evimde gibi hissettim. Ay maşallah. Çünkü burada çok değer veriyorlar insana. Belli. Çok samimisiniz Azerbaycan halkı. Ben çok mutluyum. Kendimi çok şanslı hissediyorum burada olduğum için. Bu arada 24'ünde de cumartesi günü Türkçe lehçesiyle herkesi bekliyoruz konserimizde. Şembedi. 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 Şembedi de geçeyi de deyir. Ay 24. Sadece de? Yəqin ki akşam saatlerinden sonra olar 18. Hadi akşam da. Akşam. Şov, ümumiyyətlə, şov həm də Novxanı istiqamətində. Yəni açıq havada olacaq. Akşam saat 6-7 radələrindən sonra olacaq. İnsanlar yavaş-yavaş toplaşacaq və gözəl. Gəlin, dinləyin canlı-canlı Sevcan xanım. Maşallah, böyük bir plaşatkası var. Meydanı var. Meydan böyükdür. Meydan böyükdür, meydan girdi də. Mənə maraqlıdır, bax,
Gələcəkdə planlaşdırırsanmı? Məsəl üçün, bax, bizim Fəqan dünən Almaniyaya səfərə hazırlaşır. Ayın 23-ü bir stand-up-ı, bir şovsu var. Ətrafına yenə dostlarını bilirəm. Ətrafına dostlarını toplayıb gedir. İlə ondan çıxmaq, çıxış etmək istəyirəm. Gözlənilirmi xarici ölkələrə səfərin? Hə, var, maşallah. Demək olar ki, bizim çıxışlarımızın çoxusu elə xarici ölkələrdə olur. Aha. O qədər ki, oradan maşallah dəvət alırıq. Kənar ölkələrdə, düzdür, burada da dəvət alırıq. Kənar ölkələrdə də yəni hər kəs istəyər ki bir başqa bir ölkələrdə də işi irəli getsin. Bəli, əlbəttə. Biraz da həm də təkcə bu maddi baxımdan getmir məsələsi. Təkcə maddi baxımdan deyil, həm də bu uğurun hansısa bir pilləsindən gedir ki, yüksək pillələrə daha da addım atmaq üçün xarici ölkələrə daha çox gedirik. Bir şey deyim, xarici ölkələrdə, məsələn, oranın təşkilatçıları təşkil edir. Bax, buradakı konsertivi şəxsən özün mü cibindən maliyyələşdirdin, yoxsa necə? Mən düşünürəm ki, əgər mən istədiyim kimi təşkilatçılıq olmasa, bəli, mən gözləyərəm ki, o büdcə əlimdə olsun, özüm edim. Çünki mən bir çox ölkələrdə, maşallah, konsertlər, çox yüksək səviyyədə konsertlər təşkil olunub. Mən arzu edirəm ki, öz ölkəmdə o hansı ki, başqa ölkələrdəki konsertlərdən aşağı, necə deyərlər, aşağı olmasın, daha da yüksək olsun ki, baxmayın, çünki kənar ölkədən izləyəndə düşünməsinlər ki, yəqin ki, elə bizdə belə olub bu öz ölkəsində. Mən istəyərdim ki, öz ölkəmdə daha çox yüksək səviyyədə bir konsert olsun inşallah. Həm onun səhnəsi baxımından, həm auditoriya baxımından inşallah ki, sevənlərimiz bizdən bir yerdə olar, anşılaq konsert olar və s. Yəni, bir də hansı ki, başqa ölkələrdə onu etməmişəm, ilk istəyərəm ki, necə ki, ilk öz ölkəmdən sevildim mən, başqa ölkələrdə tanıdım və istəyərəm ki, o eksklusiv konsertdə edəcəyim bir şeyləri ilk Azərbaycandan başlayayım, onları sonra xarici ölkələrdə. İnşallah, inşallah. Seycan, ümumiyyətlə, bizdə bu cür müğənnilərimiz, şarkıçılarımız, sənətkarlarımız hamısı düğünlərdə iştirak edirlər, yəni para qazanırlar. Sən orada düğünə gedib para qazanırsan, yoxsa necə? Düğündə oxuyursan mı? Düğünlərə də gidiyorum Türkiyədə. Böyle festival konserleri oluyor. Aha. Festival konserlerine gidiyorum. Özel galalar oluyor. Mesela bayramda Alanya'ya gideceğim. Aha. Sonrasında Balıkesir'de Erdek diye bir yer var. Orada sahne alacağım. Solo. Solo, solo. Aha. Çok şükür 3 tane konserimiz var bayramda. Maşallah olsun. Yani düğünlere de çok severek gidiyorum. Yani çok da güzel oluyor. Ay ne güzel, ne güzel. Ben çok istiyordum ki, Zeyir, biz de neçə gün buradadırsa, eğer toya gidecekseniz, mütləq o kızımızı apar, bizim de toyları görsün. Çok istiyordum, yani farklı olur. Karşıda, əslində karşıda gözlənir. Məsələ orasındadır ki, burada bizi hansı ki, bu yaxında çıxış edəcəyim o toyda, elə Sevcan xanımın öz yerliləri deyək dəvət edib məni. Aa, Türkiyədən olan. Hə, Türkiyədən gəlirlər burada. Nə gözəl. Türkiyədən iş adamlardır. Gəlib burada onlar toy eləyəcəklər inşallah. Nə gözəl, nə gözəl. Qismət olsun, gedərik oraya inşallah. İnşallah, deyir toy olsun, bayram olsun, əhvalımız da həmişə bax bu cür xoş olsun. Həqiqətən xoş keçdi. Yavaş-yavaş gəldi, çatdı verişin sonuna. İstəyərim ki, ürək sözlərini alaq. Ürək sözlərini alaq için, buradaki güzel ağırlamanız için, misafirperverliğiniz için hepinize çok teşekkür ederim. Allah razı olsun öncelikle. Az önce de dediğim gibi biz iki devlet bir milletiz. Buradan Türkiye'den size çok çok selam getirdim. Burada çok yaşlı ağırlanıyorum. Çok değerli hissediyorum kendimi. Hepinize tekrar teşekkür ederim. İyi ki varsınız. Çok sağ ol. Üzeyir Bey'e de tekrar tekrar şükranlarımı sunuyorum. Çok sağ ol Sevcan. Bu akşam için sevgili orkestra arkadaşlarımıza teşekkürler. Kapıdan mutfağa emek veren herkese teşekkür ederim. Ne güzel sözler. Sağ ol. Biz de buradan kardeş ülkemiz Türkiye'mizi salamlayırıq. Salam aleyküm deyirik. Bütün Türk devleti, ülkeleri, milleti ve bizi izleyen herkesi bize
qarşı gözəl münasibəti olan hər kəsi salamlayırıq və narahat olmayın. Sevcan xanım öz ölkəsində də demək olar ki, qonaq gəlməyib, mən düşünürəm. Əlbəttə ki, qonaq deyilsən. Divanda uzan, dincəl, keyfini al. İfa gəlsin, duet gəlsin. Duet gəlsin, sizə təşəkkür edirik. Hər biriniz insan çox sağ ol. Və bütün tamaşaçılar, texniki heyət və Xəzər axşamının əlbəttə ki, mükəmməl qrupu, hansı ki, sürprizlərlə bizi, belə deyək də, sevindirir.